Ətraf mühiti qorumaq üçün müəyyən ərazilərə zibil qutuları qoyulur. Amma bu qutu digərlərindən fərqlənir. Diqqətlə baxsanız görəsiniz ki, bu qutu qaz balonundan hazırlanıb. Bu maraqlı təşəbbüsü Binəqədi rayon Azadlıq Prospekti metro stansiyasının yaxınlığında yerləşən mənzil kommunal istismar sahələrindən biri icra edib. İstismar müddətini başa vuran qaz balonlarının alt hissəsi kəsilərək tullantıların atılması üçün zibil qaba halına gətirilib. Dünya təcrübəsinə baxdıqda da əşyalara fərqli təyinat verilərək yenidən istifadə olunmasını görə bilərik. Bu qeyd olunan deməli yanaşma da həmin belə deyək də o qaz balonlarının artıq metal kimi yenidən emalı yox. Deyək ki, iqtisadiyyatda və belə deyək də gündəlik həyatımızda fərqli bir məqsədlə, fərqli təyinatla istifadəsini nəzərdə tutur. Zərəri və yaxud da mənfi təsiri yoxdursa, bunlar biraz da daha da belə yeniləndirilərək, biraz yeni boya ilə daha yaxşı belə görüntüsü, estetik görüntüsü yaxşı vəziyyətə gətirilərək tətbiq edilə bilər. Əslində ərazidə müasir standartlara uyğun zibil qablarda yerləşdirilib. Bu tip qutuların yerləşdirilməsi isə həmçinin tullantıların səmərəli istifadə edilməsi üçün nəzərdə tutulub.